بیرون. با توجه به این یعنی روسیه بدون اجازه این کار رو کرد، با توجه به اینکه مسئله تروریسم یک موضوع جدی در منطقه است و تمام کشورهای منطقه نظر مثبتی با مقابله با تروریسم دارند، به نظر میرسه که روسیه هم در این چارچوب اقدام رو انجام داد. Regionun ən böyük balalarından və ciddi problemlərindən biri də terrorizmdir və bütün region ölkələri terrorizmdə mübarizə aparmalıdırlar. Düşünürəm ki, Rusiyanın bu hərəkəti də terrorizmə qarşı və terrorizmdə mübarizə aparmaq üçün bir etdiyi bir hərəkət idi. Prezidentlərim görüşlərlə bağlı fikir əsaslandırılır. Bildirilir ki, Azərbaycan və İran prezidentləri qarşılıqlı səfərləri olacaq. Mətbuatda bundan bağlı çox ziddiyyətli fikir əsaslandırılır. Bəs əslində həqiqət nədir? Səfərlər mütəqabil. Rəvabət Cumhuri İslamiyyə İran və Cumhuri Azərbaycan بسیار خوب هست و اراده رؤسای جمهور دو کشور بر توسعه روابط استوار است و در این شرایط طبیعی هست که رؤسای جمهور دو کشور هم سفرهایی رو به تهران و باکو داشته باشند، اما تاریخ این سفرها هنوز مشخص نیست. امیدواریم که در سال 2016 این سفرها محقق بشه و تاریخش هم از طریق مجاری دیپلماتیک اعلام بشه. İran İslam Respublikası ilə Azərbaycan Respublikası arasında münasibətlər çox yüksək səviyyədədir və təbiidir ki, hər iki ölkə rəhbərləri qarşılıqlı səfərlər həyata keçirsinlər. Gələn il biz prezidentlərin qarşılıqlı səfərlərini gözləyirik, lakin bu səfərlərin dəqiq vaxtı məlum deyil və məlum olan kimi bu diplomatik kanallar vasitəsilə elan olunacaq. Bu yaxınlarda İranın tanınmış alimlərindən Ayətullah Nuri Həmədani Azərbaycandaydı və görüşlərdən birində Allaha dua edərək bildirdi ki, çox istəyərdim ki, işğal olmuş torpaqları Azərbaycan geri qaytarsın. Həmədaninin bu bəyanatı, bu fikri rəsmi Tehranın siyasətində açıq şəkildə öz əksini nə vaxtsa tapacaq? Siyasət Cumhuriyyə İslami İran dər ərtibat bə mövzu Qarabağ təğir nəkərdi, ma همواره در این موضوع در کنار جمهوری آذربایجان بودیم و معتقدیم که در چارچوب تمامیت ارضی جمهوری آذربایجان باید مسئله قره‌باغ به صورت عادلانه و از طریق اجرای قطعنامه‌های بین المللی حل و فصل بشه. ایران اسلام رسپوبلیکاسının قره‌باغ münaqişəsi barədə fikri və mövqeyi dəyişilməz olaraq qalır. İran İslam Respublikası daim Azərbaycan Respublikasının yanındadır və biz Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirik və düşünürük ki, Qarabağ münaqişəsi beynəlxalq hüquq çərçivəsində və BMT-nin qətnamələrinin icrası ilə və Azərbaycanın ərazi bütövlüyünün qorunması vasitəsilə həll olunmalıdır. Arzuy həmə mərdum İran, nə fəqət Ayətullah Nuri Həmədani, həmə mərdum İran in həst ki, in məsələ həll və fəsl bəşə. Ma az müzakirəti ki, beynə rəsai cümhur dü kəşvər Azərbaycan və Ərmənistan əncam məşə həmayət məkənim və əgər həm از ما تقاضایی بشه آمادگی داریم که خود ما هم برای حل این موضوع کمک بکنیم. نه اینکه آیت الله نوری همدانی الیجه ده بütün ایران خلقının آرزوسو بودور و الله دعالار ادیر که آذربایجان ترپالاری آذربایجان اشغال altında olan ترپالاری تزلیکلا آزاد olunsun و بیلدیرمه استیرم که بütün ایران خلق بونو استیر در یاخندن استیر. İrana qarşı sanksiyalar götürülür. Sanksiyalar İrana qarşı götürülür. Bundan sonra çox böyük ehtimal ki, İran-Ermənistan münasibətlərində də bir inkişaf olacaq. İran-Ermənistan münasibətlərindəki inkişaf İran-Azərbaycan münasibətlərinə xələl gətirəcəkmi? Yəni, bu nəzərə alınacaqmı? Rəvabət İran və Azərbaycan rəvabət stratejik həst və rəvabət ma bə kişvərhəy salis nəmitunə تأثیر منفی بر این روابط بذاره.
İranla Azərbaycan arasında əlaqələr, münasibətlər strateji münasibətlərdir və hər hansı üçüncü ölkənin münasibətləri bu münasibətlərə təsir edə bilməz və kölgə sala bilməz. یکی از اصول اصلی سیاست خارجی جمهوری اسلامی ایران داشتن روابط خوب و حسنه با همسایگان خودش است و با توجه به اینکه ارمنستان هم یکی از همسایه‌های ما هست ما نمی‌توانیم که این سیاست رو در قبال ارمنستان اعمال نکنیم. İran İslam Respublikasının xarici siyasətinin əsas prinsiplərindən biri də qonşu ölkələrlə sülh və dostluq münasibətlərinə malik olmaqdır və biz bu münasibətləri Ermənistanı bu münasibətlərdən kənarda saxlaya bilmərik. Dər hal hazır dər beynə keşvərhəyə Qafqaz, İran bəhtərin rabitəri bə Cumhuriyyə Azərbaycan و روسیه داره و در آینده هم همین وضعیت حفظ خواهد شد و هیچ کشوری در قفقاز نمیتونه جایگزین آذربایجان و روسیه بشه. حال حاضر در ایران اسلام رسولکاسونه قفقاز اولکلری ایله این یخن مناسبتلری آذربایجان رسولکاسو بیرده روسیه ایله ده و بندن سونره ده هیچ وقت İranın ən yaxın dostu olaraq, ən yaxın ölkəsi olaraq Azərbaycanın və Rusiyanın yerini heç bir ölkə tuta bilməz. Mən istəyərdim, biraz məsələyə qlobal yanaşaq. Söhbət bir zamanlar İran, Türkiyə və Rusiya ittifaqından gedir. Hətta bu ittifaqın rəsmiləşəcəyi də bildirilirdi. Amma Suriya məsələsinə görə bu üçlük demək olar ki, dağıldı. Və bugün İran-Rusiya münasibətləri kifayət qədər yaxşıdır. Nə zaman İran və Türkiyə münasibətlərində də bu yaxşılığı hiss etmək mümkün olacaq? Cumhuriyyə İslami İran bu Türkiyə və Rusiya rəvabiti bəsdar nəzdik dərə. İn du keşvər həmsayıqan İran həstən və rəvabiti ma bu hər du keşvər rəvabiti xub və rəhbordiyə. İran İslam Respublikasının Rusiya və Türkiyə ilə hər iki ölkə ilə yaxın münasibətləri var və hər iki ölkə İranın regiondakı dost ölkələrindəndir. Əlbəttə, mə dər ərtibat və bəhsi çəqünəgi mübarizə bə terorizm, bə Türkiyə ixtilafı nəzər dəriyim ki, dər müzakirədə ki, bə həm dəriyim, səy məkəlim ki, nədəratəm bə həm nəzdik bəşim. Düzdür. Regionda baş qaldıran terorizm problemi ilə əlaqədar və bu problemin həlli ilə əlaqədar bizim Türkiyə ilə müəyyən fikir ayrılığımız var və biz çalışırıq ki, bu fikir ayrılığı aradan qalxsın. Və xoşalim ki, dövlət Türkiyə həm elam kərdi ki, DAEŞ rə yək qruh teroristi midunə və تمایل داره که مشکل سوریه از طریق مذاکره حل و فصل بشه. و بیش شاده که ترکیه دولتی ایشید ترور تشکیلاتونه بیر تروریچی گروپ کمی تانیر و سوریه پرابلمنین دانشگلار یولی ایلا حل اولنماسنه استیر. در این حال روسیه اقدام خیلی بزرگی انجام داده و اون هم این هست که به طور مستقیم با تروریسم وارد مبارزه شده. این حال دا روسیه دا بزرگ بیر اش گرمشتر بو رژیون دا و بو دا اونن ابراتیر که تروریسم دا بیر باشا مبارزه باشلامشت. بالاخره تهدید تروریسم برای همه منطقه است. برای ایران هست، برای جمهوری آذربایجان هست، برای همه کشورهای قفقاز هست و اینکه امروز روسیه مستقیما وارد این موضوع شده و با تروریسم مبارزه میکنه یک امر ارزشمندی که باید از اون حمایت بشه. تروریسم رژیون ölkələrin hamısı üçün, bütün region ölkələri üçün bir təhdiddir, həm İran İslam Respublikası üçün, həm Azərbaycan Respublikası və digər ölkələr üçün və Rusiyanın birbaşa terorizmlə mübarizəyə başlaması və bu müharibə meydanına atılmasını biz müsbət dəyərləndirməliyik. Kəşvərhəyə xaric az məntəqə, məxsusən kəşvərhəyə qərbi ki, DAEŞ rə xərq kərdən, təchiz kərdən, əsləhə dədən və əmruz həm bəun qobək məkənən, təlaş dərər ki, ixtilaf bəyni kəşvərhəyə məntəqə icad bəşə, az cümlə bəyni Türkiyə və Rusiyə.
IŞİD kimi terror təşkilatlarını yaradan, onlara maliyyə və digər yardımları göstərən, onları silahlandıran bəzi ölkələr, qərb ölkələri vardır ki, onlar region ölkələrində bu terrorizmlə mübarizədə birliyin olmasını istəmirlər. Ona görə də Rusiya ilə Türkiyə arasında ixtilaf salmağa çalışırlar. Çox sağ olun. Bir daha hər birinizə təşəkkürümü bildirirəm.